Təsəvvür edin, yaşlı, belə deyək, olduqca hörmətli bir alim məhkəmə zalında səssizcə can verir. Aha, Heç bir fiziki yara yoxdur, qan yoxdur, kənardan baxanda sadəcə ürəyi dayanıb kimi görünür. düzdür. Amma son nəfəsində cibindən qələm və bir parça kağız çıxarıb, yəni cəmi 2 cümlə yazır. Yazır ki, məni varisim öldürdü, varisimi də varisi öldürəcək. Və sonra isə gözlərini əbədi yumur. Bu doğrudan da adamı sarsıdan bir səhnədir. Yəni, həyatını tamamilə elmə həsr etmiş bir adam, ölüm ayağında niyə belə ağır bir ittiham yazsın ki? Bax, elə məsələ də budur. Və ən əsası da odur ki, əgər onu həqiqətən kimsə öldürübsə, niyə bu qətl fiziki yox, tamamilə başqa bir müstəvidə baş verib? Bu, bizim bu dərinləməsini incələdiyimiz mətnin bizi verdiyi ilk böyük tapmacadır. Tamamilə razıyam. Bilirsən, adətən tibbi və ya hüquqi bir diaqnozdan danışarkən müəyyən bir dəqiqlik gözləntisi olur. Aha, Məsələn, qolunuz qırılır, rentgen o kələ-kötür ağ xətti göstərir və həkim sadəcə barmağı ilə işarə edib deyir ki, bax, qırıq buradadır, sınıq var ya da yoxdur. İnsan beyni bu cür aydınlıq tələb edir. dəqiq. Hər şey ağ-qara olmalıdır. Amma biz bugün sizinlə təhlil edəcəyimiz o Ölüm Dirim adlı əsərin o mürəkkəb, sirli və dumanlı fəlsəfi dünyasına qədəm qoyanda o rentgen aparatı darmadağın olur. Biz elə bir mənzərəyə baxırıq ki, o olduqca dumanlıdır. Hətta deyərdim ki, zülmət qaranlıqdır. Və bu dumanın içində hər şey bir-birinə keçir. Yəni cinayət işi qəfildən fəlsəfəyə, ailə dramı qlobal siyasətə, gündəlik həyatı isə o qədim ezoterik sirlərə çevrilir. Elədir ki, var. Odur ki, sizi səmimi qəlbdən salamlayırıq. Sizinlə birlikdə bu sirli dünyaya dalmaq, bu dərinliklərə enmək bizim üçün çox maraqlıdır. Çox maraqlıdır, hə? Bu dərin təhlildə bizim xüsusi bir missiyamız var. O da ölüm dirim mətninin o mürəkkəb, fəlsəfi qatlarını aralamaq və müəllifin bizə çatdırmaq istədiyi ən vacib anlayış qırıntılarını sizin üçün aydınlaşdırmaqdır. Lakin sizə bu sirləri açmazdan əvvəl çox vacib bir xəbərdarlıq etməliyik. Bəli, bu çox önəmlidir və bu bizim üçün əsas qaydadır. Siz bilməlisiniz ki, işləyəcəyimiz bu materialda xüsusilə Sovetlər dövrü, kapitalizm sistemi, həmçinin ermənilər, farslar, ruslar və müxtəlif dini cərəyanlar, Məsələn, fundamental İslam və ya Vatikan kimi. məhz onlar haqqında olduqca kəskin iddialar yer alır. Yəni, mətndə həm sağçı, həm də solçu, siyasi və etnik yanaşmalar, müəllifin özünə məxsus o alternativ tarixi və ezoterik baxışları var. Və biz burada xüsusi olaraq vurğulamaq istəyirik ki, biz burada qətiyyən heç bir tərəfi tutmuruq. Bu fikirləri, iddiaları və ya ideologiyaları şəxsən dəstəkləmirik. Bizim vəzifəmiz burada sadəcə bir bələdçi olmaqdır. Sadəcə məlumatı çatdırırıq. Dəqiq, mətndəki orijinal ideyaları və müəllifin yaratdığı o ədəbi fəlsəfi mənzərəni qərəzsiz şəkildə necə varsa, eləcə də sizə çatdırmaq missiyasını daşıyırıq. Biz sadəcə mətnin anatomiyasını incəliyirik. Belə deyə, biz o dumanlı dünyanın xəritəsini cızırıq, siz isə o xəritəyə baxıb tamamilə öz nəticələrinizi çıxarırsınız. Yaxşı, gəlin məsələni açaq. Otağı bir anlıq gözünüzün önündə canlandırın. Qışın sazağı, qaranlıq, tüstüdə göz özü görməyən bir şüşəli pavilyonu var. Təsəvvür etmək belə adamı üşüdür. Bir tərəfdə küncə qısılmış, daxili bir yanğı ilə qovrulan, vaxtı ilə belə ümid verici gənc bir alim olmuş adam dayanır. Digər tərəfdə isə illərdir için-için qaynayan bir qan davası, intiqam hissi, kənarda gözləyən o silahlı adamlar. Və o xaos. Bütün bu xaosun təm mərkəzində isə Barək haqqında danışdığımız o sirri vəsiyyətnamə dayanır. Bütün düyünlər, bax bu bir parça kağıza bağlıdır. Gəlin əvvəlcə bu sirlərlə dolu pavilyondakı xaosun içinə girək. Kimdir bu gənc alim və niyə o bu qədər dərin bir böhranın içindədir? Deməli, hekayənin mərkəzində Mədəd Əmirli dayanır. O sıradan biri deyil, olduqca gənc və perspektivli bir aspirantdır. Daha doğrusu, Ulu İrsin, yəni 750 cildli o sirli vərəsi kitabxanasının gələcək tədqiqatçısıdır. Təsəvvür eləyirsən, hamı ondan necə böyük elmi nailiyyətlər gözləyir. Amma birdən-birə hər şey dəyişir. Birdən-birə Mədəd hər şeyi atır,
təhsilini, o böyük tədqiqatlarını yarda qoyub kəndə qayıdır və şüşəli çayxanasında özünü tamamilə içkiyə verir. İnanılmaz bir çöküşdü. Cəmiyyətin gözündə o artıq dəli mədədə, sərxoş, veylənən bir aşığa çevrilir. Və bunun səbəbi yəqin ki, həmin o məhkəmə zalında yazılan vəsiyyətdir, eləmi? Mədəd atasının, yəni Sultan Əmirlinin ölümündən düz 34 il sonra onun köhnə pencəyinin cibindən o adamı donduran cümlələri tapıb, məni varisim öldürdü. İndi isə o pavilyona həmin o varis gətirilir. Tam olaraq, həmin varis, yəni Mədədin əmisi, eyni zamanda Mədədi atasız qalanda böyüdən, ona, belə deyək, ata əvəzi olan Səməd Əmirli indi o pavilyondadır. Lakin o, bura öz xoşu ilə falan gəlməyib. Aha, zorla gətirilib. Bəli. Milli Birlik adlı gizli və olduqca qəddar bir təşkilat var. Onun lideri Xəlvət Rəhim, o ləqəbi ilə desək Çik-Çik, Səmədi vəhşicəsinə döydürüb, lap ölümcül halda bura gətirizdirib. Bəs bir dəqiqə, Xəlvət Rəhimin ümumiyyətlə məqsədi nədir axı? O niyə Səmədi o vəziyyətə salıb Mədədin qarşısına atır? Xəlvət Rəhimin istədiyi tək bir şey var. O istəyir ki, Səməd o vəsiyyətnaməni hamının önündə etiraf etsin. Yəni, əmsinin, o ulu nəslin davamçısının qatili olduğunu, öz əxlaqsızlığını və mənəvi çöküşünü boynuna alsın. Yəni, məqsəd sadəcə etiraf almaq deyil əslində, düzdür? Düzdür. Xəlvət istəyir ki, bu etirafla vərəsə dedikləri o ulu elmi, o təmiz nəsli, bütün o fəlsəfəni ictimaiyyətin gözündə bir dəfəlik məhv edə bilsin, onları ləkələsin. Bax, bu səhnə məndə çox qəribə bir hiss yaratdı mətni oxuyanda. Sanki bu klassik qapalı otaq detektivi ilə o ağır bir psixoloji thrillerin çox vəhşi bir qarışığıdır. Hər kəs o pavilyondadır, heç kim çıxa bilmir və ortada bir qətl etirafı tələbi var. Lakin məni düşündürən əsas məsələ budur. Hansı məsələ? Yəni, Sultan məhkəmə zalında can verəndə niyə məhz məni varisim öldürdü yazdı? Bu adam fiziki olaraq öldürülməyibsə, zəhərlənməyibsə, nə bilim, vurulmayıbsa, deməli biz tamam fərqli bir qətl tərifinə baxırıq. Bu cismən yox, yəni ruhən qətlə yetirilməkdir, elə deyil? Bəli, tamamilə. Burada kimsə kiməsə fiziki olaraq bıçaq vurmayıb. Səməd öz əmsi Sultanın fiziki qatili deyil, cismən onu məhv edən, o məhkəmə zallarında süründürən başqalarıdır. O bütöv bir repressiya sistemidir. Aha. Amma Sultan o kağızı yazır, çünki daxilən mənəvi olaraq tərk edildiyini anlayır. Varisinin, yəni onun o mənəvi irsini, ideallarını davam etdirməli olan ən güvəndiyi adamın yoldan çıxdığını, əxlaqən sındığını görür. Bilirsən necədir? İnsanın inancı və ümidi qırılanda ruhu bədənindən əvvəl ölür. Sultanın etiraf etdiyi qətir də bax budur. Onun ümidinin öldürülməsi. Bir anlıq öz həyatınızı düşünün. Bütün ömrünüzü həsr etdiyiniz, qürur duyduğunuz, mütləq mənim davamçımdır dediyiniz insanın əslində sizin ideallarınıza xəyanət etdiyini, o təmizliyi çirkləndirdiyini öyrənsəydiniz, nə hiss edərdiniz? Mədədin o vəsiyyəti tapdıqdan sonra niyə o təhsilini atıb sərxoş aşığı çevrildiyini, o yükün altında necə əzildiyini indi anlamaq olar düzü. Sən demə, onun qəhrəman bildiyi Səməd əmisi əslində elə babasının ümidlərinin qatilidir. Şok edici bir kəşfdir. Amma bax, biz bu hekayəni sadəcə içki düşkünü olan bir aspirantın ailə dramı kimi oxusaq, mətnin ən dərin qatını, yəni o əsas fəlsəfəsini qaçırmış olarıq. Yəni sən deyirsən ki, məsələ sadəcə bu qisasdan ibarət deyil. Qətiyyən, pavilyondakı o gərginlik, Mədəd, Səməd və Xəlvət Rəhim arasındakı qarşıdurma əslində əsrlərdir, bəlkə də minilliklərdir davam edən qlobal və epik bir fəlsəfi müharibənin mikrosəviyyədə tək bir otaqda baş verən təzahürüdür. Bizim gördüyümüz o insanlar əslində bu böyük fəlsəfi cəbhələrin canlı simvollarıdır. Elə isə, gəlin o fəlsəfi cəbhələrə baxaq. Çünki mətnin adamı ən çox düşündürən ən dumanlı suları elə buradadır. Kim kimə qarşı döyüşür? Bu müəllifin yaradılmış alternativ kainatında. Müəllif burada çox mürəkkəb, ezoterik, yəni gizli biliklərə əsaslanan təlimlər qurur. Bu qütblərdən birincisi saf ağ və ya Oder adlanır. Bu cəbhəni bayaq adlarını çəkdiyimiz Mədəd, Səməd və mətndəki Xızırabı, Çürük Aşıq kimi mənəvi ustadlar təmsil edir. Yəni bunlar o yaxşı tərəfdir.
Bəli, onlar dünyəvi ehtiraslardan, hakimiyyət davasından, puldan tamamilə uzaq həqiqət əli, yəni təmiz işıq daşıyıcılarıdır. Onlar kainatın dərinliklərindən gələn o saf məlumatı, yəni ünü, O ilahi səsi. ilahi səsi eşidən insanlardır. Bu, ruhani kamilliyin ən yüksək nöqtəsidir, belə deyək. Və təbii ki, hər işığın bir qaranlığı da olmalıdır. Bəs onların qarşısında dayanan o güc nədir? Onların qarşısında dayanana isə mətndə ilan fəlsəfəsi deyilir. İlanı o pavilyonda təmsil edən şəxs isə o bayaqki qəddar lider Xəlvət Rəhimdir. Amma ilan dedikdə biz burada sürünən bir heyvandan bəhs etmirik. Təbii ki, bu bir simvoldur. İlan maddiyyatın, kapitalın, yalanın və o aşağı instinktlərin rəmzidir. Ülviyyətdən uzaqlaşaraq ancaq torpaq səviyyəsində, yəni ancaq maddi nemətlər üçün yaşamaqdır. Lakin ilanın ən böyük, ən qorxulu silahı o milli və dini nifaqdır, parçalanmadır. Bax, məsələ əsl burada maraqlı olur. Mətndə məni ən çox təəccübləndirən o alternativ tarixi və o lingvistik iddialar oldu. Sən qeyd etdin ki, ilanın işi nifaq salmaqdır. Amma o bunu necə edir? Bu lingvistik parçalanma necə baş verir axı? Baxın, müəllifin qurduğu bu mənzərədə iddia olunur ki, böyük imperiyalar, qlobal güclər, hətta o məxfi xidmətlər bəşəriyyətin eyni kökdən gələn, o saf işıq daşıyan odər insanlarından dəhşətli dərəcədə qorxurlar. Niyə qorxurlar ki? Çünki birləşsələr, o maddi sistemi darmadağın edərlər. Onların birləşməməsi üçün dilləri və adları bilərəkdən təhrif edirlər. Məsələn, eyni qədim kökdən, həmin o sözündən, ərən, saf insan kökündən gələn adları söz oyunları ilə dəyişiblər. Bir qrupa deyiblər Everey, digərinə deyiblər Ərmən və ya Everəs. Beləliklə, əslində eyni işıqdan gələn qardaşları saxta, tamamilə süni etnik kimliklər altında bölüblər və minilliklər boyu onları bir-birinə qırdırıblar. Bu ki, dəhşətli bir iddiadır. Bəli, Xəlvət Rəhimin Milli Birlik Təşkilatı da, baxmayaraq ki, adında birlik sözü var, əslində bu parçalanmanı, o xarici kapitalın və pulun diktə etdiyi nifrəti təmsil edir. Mənə elə gəlir ki, bunu müasir dövrdəki bəzi proseslərə, məsələn elə sosial şəbəkə algoritmlərinə bənzətmək olar. Yəni, algoritmlər insanları necə kiçik o əks-sədə otaqlarına, bir-birinə nifrət edən qruplara bölürsə və bundan qlobal şirkətlər o asan qazancı əldə edirsə, mətndəki o böyük güclər də eyni ilan fəlsəfəsi ilə xalqları öz kökündən qopararaq süni düşmənçilik yaradıblar. Amma mənim burada bir sualım var. Buyur. Mən bu Xəlvət Rəhim personajını oxuyanda, sözün düzü, onun arxasında duran o qlobal güclərdən çox, onun təmsil etdiyi o primitiv insan təbiəti diqqətimi çəkdi. Yəni, bəlkə mən yanılıram, lakin məncə Xəlvət o, xarici dövlətin maaşlı agenti falan deyil. Məncə o, sadəcə insan təbiətinin ən vulqar, ən zəif tərəfidir. O, asan pula, maddiyata, belə deyək, o diskoteka mədəniyyəti deyilən səsküyə, ehtirasa tərəf qaçan daxili tərəfimizin elə bizim öz egomuzun canlı təcəssümüdür. Bəlkə müəllif demək istəyir ki, əşi ilan kənarda falan deyil, elə bizim öz içimizdədir. Doğrudur, bu əslində çox gözəl və dərin bir psixoloji oxumadır. Xəlvət doğrudan da o zəiflikləri özündə cəmləşdirir. Lakin biz gərək mətnin qurduğu o siyasi reallığı və sərhədləri unutmayaq. Yəni necə? Bal güclər, pullar və təşkilatlar var. O, Milli Birlik adı altında fəaliyyət göstərən, insanlara real zərbə vura bilən bir sistemin maşasıdır. Yəni, o, içimizdəki xəyanətin sadəcə fəlsəfi rəmzi deyil, həm də o, xəyanəti idarə edən sistemin birbaşa icraçısıdır, adamıdır. Aha, anladım. Yəni, həm o zəifliyin simvoludur, həm də o zəiflikdən qidalanan o real təhlükəsizlik orqanlarının, sistemlərin alətidir. Bəs siz öz həyatınızda necə, ideallarınızla, o saf inamlarınızla, gündəlik dünyanın acımasız tələbləri, yəni o ilanın gətirdiyi asan pul, maddi ehtiraslar arasında daxili mübarizəni hiss edirsinizmi heç? Biz gündəlik olaraq bu cür kiçik qərarlarla üz-üzə qalırıq. İşığı seçirik, yoxsa o torpaqda sürünməyi? Və bax, məhz o kiçik seçimlərdə buraxılan səhvlər ən böyük faciələrin toxumunu səpir əslində. Bu bizi kəkrar o bayaqki səmədə qaytarır. Səməd axı
Kiçik yaşlarından o saf elmlə böyümüşdü. O, ulu nəslin varisi idi. Bəs necə oldu ki, bu qədər dərin, bu qədər təmiz böyüdülən Səməd o ilanın tələsinə düşdü və nəhayətdə o mənəvi qətlə səbəb oldu? Bax, mətnin ən can alıcı, ən maraqlı səbəb-nəticə əlaqəsi elə məhz burada ortaya çıxır. Hər şey necə məhv oldu? Səməd harda büdrədi? Deməli, pavilyondakı o ağır atmosferdə, o silahlı adamların arasında Mədəd birdən-birə əlinə jürəsini, yəni o kiçik sazını alır və Sultan və Səməd adlı köhnə bir dastan danışmağa başlayır. Və sən demə, bütün bu qlobal fəlsəfi davanın, o ulu irsin çöküşünün arxasında o olduqca kiçik, hətta mən deyərdim cılız bir gənclik səhvi dayanırmış. Nə səhvi? Keçirirdi. Rooseveltin zəhərlənməsindən tutmuş, Azərbaycanın parçalanmasına qədər olan o qlobal gizli proseslər müzakirə olunurdu orada. Yəni, ulu Mədəd orada, belə deyək, bəşəriyyətin dərdini çəkəndə, o ağır mənəvi səngərdə olanda, onun varisi, yəni Səməd neyniyirdi axı? Səməd isə eyni vaxtda o qonşuluqdakı Çaxçux xalqın... O ad da çox qəribədir. Çaxçux xalq. Yeri gəlmişkən o da Xəlvət Rəhimin qardaşıdır. Yəni, eyni o İlan cəbhəsindəndir. Həmin o xalqın qızı Gülbəniz və dostu Məsimin nişanlısı Gülgəzlə kişmiş oyunu oynayırdı. Qızların ətəyindən kişmiş yeyir, onlarla əl-ələ, diz-dizə toxunaraq sadəcə o dünyəvi ehtirasa, o anlıq həzzə təslim olurdu. Mədəd məhz bu məqamda o məşhur "məni varisim öldürdü" cümləsinin əsl mexanizmini açır. Bir dəqiqə, nə? Yəni, mən bunu ilk oxuyanda öz-özünə düşündüm ki, axı 17 yaşlı bir gəncin qızlarla oynaması, flört etməsi olduqca normal, belə biyoloji bir gənclik reaksiyasıdır, düzdür? İlk baxışdan elə görünür, hə? Bəs niyə müəllif bunu bu qədər böyük bir tarixi faciənin mərkəzinə qoyur? Amma sonra bu dünyadakı o mənəvi qanunları, o Safağa tezisini dərk edəndə gözümün önündə belə bir mənzərə yarandı. Təsəvvür edin ki, siz nüvə silahının düymələrini qoruyan, belə deyək, xüsusi təyinatlı bir əskərsiniz. Çox dəqiq bənzətmədir. Bütün ölkənin taleyi sizin o posta ayıq qalmağınızdan asılıdır. Amma siz posta dura-dura cep telefonunuzu çıxarıb, video oyunu oynamağa başınız qarışır və düşmən sərhədi keçir. Əgər sənin daşıdığın missiya adi bir həyat deyil, o saf odərliyi qorumaqdırsa, sənin heç ixtiyarın yoxdur ki, adi bəşəri zəifliyə o, nə bilim, kişmiş oyununa təslim olasan. Çünki sənin o kiçik zəifliyin bütün müdafiə xəttini darmadağın edir. Bəli, bu prosesi anlamaq üçün doğrudan da çox dəqiq bir yaxınlaşmadır. Səməd o oyunla sadəcə vaxt keçirmirdi, o əslində mənəvi tezliyini, o saf ünlə olan bağını qırırdı. İlan, yəni o çaxçuxalıq o mühiti bilərəkdən şuurlu şəkildə yaratmışdı onun üçün. O, Səmədin o zəif nöqtəsini, gənclik ehtirasını istifadə edərək onu o saf hal edən dartıb çıxardı. Aha. Səməd başqasının nişanlısına meyl edərək o əxlaq kodunu sındırdığı an, o qoruyucu sipər məhv oldu. Və məhz bunun nəticəsində Ulu Mədəd tək tamamilə müdafiəsiz qaldı və real təhlükəsizlik orqanları tərəfindən süni bir avtomobil qəzası ilə aradan götürüldü. Səmədin o mənəvi qəfləti babasının fiziki, atasının isə ruhi ölümünə birbaşa yol açan bir zəncirvali reaksiyanın ilk halqası idi. Siz də bir anlıq dönüb öz keçmişinizə baxın, sizin həyatınızda atdığınız kiçik, yəni o an üçün bəlkə də heç bir əhəmiyyəti olmayan, çox məsum görünən bir addım və ya səhv, sonradan qartopu kimi böyüyərək həyatınızın axarını, taleyinizi tamamilə dəyişdiribmi heç? Çox vaxt elə böyük fəlakətlər də, elə o böyük xilaslar da, belə xırda diqqətdən kənarda qalan anlardan başlayır düzü. Yaxşı, indi dönək o dar, boğucu, tüstülü pavilyona. Çünki artıq bütün həqiqətlər, bütün səhvlər və xəyanətlər o masanın üstündədir. Və qarşımızda əlində bıçaq tutan bir Mədəd var. İntiqam anı yetişib. Bax, bütün bu böyük fəlsəfi müharibənin tək bir otağa, o dar pavilyona necə sığdığını məhz bu intiqam anında, o bıçaq səhnəsində görürük. Çünki Xəlvət Rəhim o bıçağı Mədədə sadəcə qısas alsın deyə uzatmır, xeyr. O bıçağı uzatmaqla əslində ona o ilanın fəlsəfəsini, qan tökmək fəlsəfəsinə uzadır. Yəni istəyir ki, Mədəd də onların səviyyəsinə ensin. Bəli, Xəlvət istəyir ki, Mədəd öz qatili olan Səmədi elə öz əlləri ilə öldürsün. Mədəd Səmədi öldürsə, cinayətkar olub məhbəsə gedəcək,
Səməd onsuz da öləcək və beləliklə o müqəddəs vərəsə elmi bir dəfəlik yer üzündən silinəcək. İlan tam, mütləq qələbə qazanacaq, amma həlledici anda Bəli, o həlledici anda mədəd fərqli bir şey eşidir. O daxilindən gələn o təmiz səsi, həmin o ünü eşidir. Səs ona deyir ki, bıçaqla yox, sözlə öldürəcəksən. Bax, o an əsərin ən pik nöqtəsidir məncə. elədi. Və bilirsən mədəd nə edir? O 34 ildir nəsli içindən gəmirən o qorxunc vəsiyyətnaməni, o qisas, intiqam kağızını götürür və sakitcə qaz sobasına atıb yandırır. Sonra o daxilindəki qədim güclə xəlvəti qaldırıb çınar ağacına çırpır. O fiziki gücünü göstərir. Onu əzir, lakin öldürmür. İlanın metodundan tamamilə imtina edir. Və sonra? Və qəfildən o xaosun, o qanın içində keçir o köhnə zarıncı havası üstündə saz çalmağa. O, sazın səsi, o musiqi ilə həm xəlvəti, həm Səmədi, həm də o otaqdakı saxtakar sistemi tamamilə bir yolu ifşa edir. Mən bunu əslində belə oxuyuram. Yəni, o kağızın yanması əslində qisas zəncirinin bir dəfəlik qırılmasıdır. Sultanın yazdığı o varisimi də varisi öldürəcək hökmünü Mədəd rədd edir. Mədəd aylardır ancaq o badamlı şüşəsindəki saxta araqla qidalanan, kənardan skeletə bənzəyən zəif bir adam kimi görünə bilər bizə. Amma o otaqda bıçağı yerə atdığı an, o hamıdan güclü, otaqdakı hamıdan azad olur. Çünki o, xəlvətin ona uzatdığı o ilan qaydaları ilə oynamaqdan boyun qaçırır. Öz qaydalarını diktə edir. Xəlvətə deyir ki, sən mənə silah verirsən. Mən onu rədd edirəm. Mən səni, sənin bıçağınla yox, mənəvi üstünlüklə, o həqiqət səsi ilə məhv edirəm. O zarıncı havası da əslində bıçağa, qana, maddiyata qarşı musiqinin, yəni o yüksək mənəviyyatın qalib gəlməsidir məncə. Düzdür. Mədəd o kağızı yandırmaqla bütün dünyaya sübut edir ki, hamının yox olmuş, külə dönmüş hesab etdiyi o böyük elm, o vərəsə, sadəcə kitablarda, o tozlu rəflərdə və ya köhnə kağızlarda deyildi. O elm artıq Mədədin beyninə, onun ruhuna, o mənəviyyatına hopub. O, kağızı yandırmaqla o keçmişin qisas yükünü üzərindən atır və həqiqi varisin elə özü olduğunu təsdiqləyir. Otaqdakı o dəhşətli təzyiqi, o cəsarəti bir anlıq düşünün. İntiqam almaq üçün, özü də tamamilə haqlı bir qisas üçün əlinizə fürsət düşəndə, siz o dövranı qırmaq, o səhv edəni bağışlamaq və ya qana qanla cavab verməmək cəsarətini özünüzdə tapa bilərdinizmi doğrudan? İnandığınız həqiqət uğruna öz egonuzu susturub, o daha ali bir yol seçmək bəlkə də insanın bu həyatda edə biləcəyi ən çətin seçimdir. Razıyam. Bax, bütün bu danışdıqlarımızı bir yerə toplasaq görərik ki, təhlil etdiyimiz mətn sadəcə bir cinayət trilleri deyilmiş. Bu, insanlara öz köklərini, daxilindəki o saf işığı, o maddiyat, yalan, o saxta xarici təsirlər və ehtiraslar, yəni ilan dünyasında necə qorumağın əsl fəlsəfəsidir. Çox gözəl ümumiləşdirmədir. Xidmətlərin, pulların və siyasi qüvvələrin xalqları bölüb bir-birinə qırdırdığı bir dünyada tək xilas yolu, deməli, qan tökmək deyilmiş. Xilas yolu, insanın öz daxili ününü, o təmiz səsini eşitməsi və ilanın o ucuz oyununa, bölücülüyünə qapılmamasıdır. Düşünürəm ki, bu mətnin həm fəlsəfi, həm də o dərin insani qatlarını çox yaxşı əhatə edən bir yekun oldu. Amma mən sağollaşmazdan əvvəl sizə elə ilk başda danışdığımız o rentgen aparatı məsələsinə qaytarmaq istəyirəm. Aha, o dumanlı mənzərəyə. Bəli, bəlkə də həqiqəti tapmaq üçün doxacaq rentgen aparatı çöldə deyil, elə insanın öz daxilindədir. Bax, təsəvvür edin ki, sabah oyanırsınız və indiyə qədər inandığınız, lap belə müqəddəs bildiyiniz bütün tarixi, mənəvi və o etnik kimlik həqiqətlərinizin əslində sizi idarə etmək, sizi qaranlıq sistemlərə qul etmək üçün uydurulmuş nəhəng bir yalan olduğunu öyrənirsiniz. Hər şey fiksiyadır, hər şey yalandır. Belə bir dünyada əsl həqiqəti tapmaq üçün baxacaq tək yer öz daxiliniz olsaydı, sizin şəxsi ününüz sizə nə pıçıldayardı axı?
O xaotik səslərin içində hansı səsə qulaq asardınız? Bu doğrudan da insanı dərindən sarsıdan, günlərlə üzərində düşünüləcək, fərdi reallığımızı sorğulamağa vadar edən olduqca çətin bir tapmacadır. Bizə qoşulduğunuz bu dumanlı, mürəkkəb və sirlərlə dolu sularda bizimlə birlikdə dərinliklərə endiyiniz üçün sizə dərin minnətdarlığımızı bildiririk. Ümid edirəm ki, bu ezoterik labirintdə bəzi düyünləri birgə aça bildik və fərqli bir perspektiv qazandırdıq sizlərə. Mən də eyni şəkildə təşəkkür edirəm. Öyrənməyə, kəşf etməyə və cəmiyyətin o qaranlıq xaosu içində daxilinizdəki o saf səsə qulaq asmağa hər zaman davam edin. Növbəti dərinliklərə enişimizə qədər. Hələlik. Öz işığınızı qoruyun.